Salam, dəyərli Müsavat.com oxucuları, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz, Sevincdir Magazin təqdimatında daha bir canlı yayın verilişində sizləri xoş gördük. Gündəmin əsas mövzularını onları təhlil edən qonaqlar, ekspertlərlə birgə hər zaman olduğu kimi qarşınızdayıq. Bugün biz gündəmdə əsas yer tutan mövzulardan birini, Gəncə hadisələri ilə bağlı ilk məhkəmə prosesi mövzusunu müzakirə edəcəyik. Daha dəqiq desək, bildiyiniz kimi bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Gəncə hadisələri ilə bağlı həbs edilən 11 nəfərin məhkəməsi başlanır. Onların 10 iyul aksiyasında iştirakda ittiham olunduğu bildirilir. Və bundan başqa da məlumatlar siyasında sırasında var ki, hakim Faiq Mahmudovun sədirliyi ilə keçiriləcək hazırlıq iclası saat 14-də başlanır. Və ötən il sentyabrın 28-də Baş Prokuror Zakir Qaralov da bildirib ki, Gəncə hadisələri ilə bağlı ümumilikdə 77 nəfər cinayət məsuliyyətinə cəlb olunub, 11 nəfər haqqında isə axtarış elan edilib. Bəli, bugün proses başlanır. Prosesin necə davam, yəni ilkin mərhələsində polislərin qarşı sui-qəsd törədən şəxslərin məhkəməsidir. O baxımdan da bunun növbəti mərhələlərində prosesin necə cərəyan eləyəcəyi, necə nəticələnəcəyi, eləcə də 2018-ci ilin ən qanlı olaylarından biri hesab olunan Azərbaycan üçün Gəncə hadisələrinin hansı məhkəmə sonucuna bağlanacağı bizim üçün də maraq mövzusudur. Yaxın dəqiqələr ərzində biz bu mövzunu bizim bugün studiyamızın qonağı olan ekspertimiz Mahmud Hacıyevdən, ekspolis rəisi, eyni zamanda kriminal sahədə xeyli təcrübəsi olan və bu mövzuda ekspertlik edəcək Mahmud Hacıyevdən müzakirə edəcəyik. Mahmud bəy, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirik bu mövzu ilə bağlı bizim dəvətimizi qəbul edib gəldiyiniz üçün. Girişdə də mən qeyd etdim ki, ümumilikdə Gəncə hadisələri 2018-ci il Azərbaycan tarixində yetərincə damğa vuran qanlı olaylardan biridir. Hadisələrin səbəbi, baş vermə tarixçəsini yetərincə zamanda müzakirə etdiyimiz üçün oxuculara da onu xatırladaq ki, yəni biz onun baş vermə hekayəsi ilə bağlı danışmağa artıq gərək görmürük, çünki dəfələrlə bu mövzu müzakirə olunub. İndi isə məhkəmə prosesi başlanır bugün etibarilə 11 nəfərin. Və gözləntilər də xeyli çoxdur. Amma bundan əvvəl danışa biləcəyimiz bir xeyli mövzu var. Onlardan biri də odur ki, istintaqın bax, bu müddətdə baş vermiş hadisənin üzü bu yana artıq 8-9 aya yaxındır keçir. Bu qədər uzanması nəyin göstəricisidir? Necə düşünürsünüz? Xeyli, ortada hər şey aydın deyilmi prinsipcə? Bu qədər uzanması nəyə görə baş verdi? Ağır cinayət tərkibi əməldir. Bilirsiniz, belə istintaq kütləvi ixtişaş idi bu. Orada qəsdən adam öldürmə faktoru da vardı. Digər cinayət tərkib əməllərinin də faktoru vardı. Bu geniş, avyomlu bir cinayət işidir. Yəni bu bir epizodlu cinayət işi deyil ki, prosessual qanunvericiliklə müstəntiqə verilmiş müddətdə müstəntiq tez onu qutarsın, versin məhkəməyə və yaxud da ki, əgər qutara bilmirsə, bir dəfə müddət alsın. Müstəntiqlərin prosessual qanunvericiliklərin ixtiyarı var. Əgər hər hansı bir cinayət tərkib əməli müəyyən müddətə, qanunla ona həval olunmuş müddətə qutarmayanda, əlavə müddətə çıxır və müddət alır o. İndi bu haqqında danışdığınız özünüz də ilkin olaraq qeyd edəcəksiniz ki, bu çox böyük bir olay idi, çox qanlı bir iş idi. Yəni bu geniş maştablı, çox geniş epizodlu bir işdir. Aydın məsələdir, bu cür epizodlu işlərdə həmişə bir qayda olaraq işi bir müstəntiq aparmır. İndi mən istintaqın gedişatında bilmirəm bu işi istintaq qrupu mu aparıb, ya bir müstəntiq mi aparıb. Mənə elə gəlir ki, bunu istintaq qrupu aparıb. Yəni bu cür olayları istintaq qrupu aparanda, yəni həmən istintaq qrupu da epizod-epizod bu işləri aparır. Yəni birbaşa yenə deyirəm ki, bir epizod deyil ki, bir cinayət tərkibindən tez bazar ittiham aktı yazıb bunu məhkəmə verəsən. Ona görə də bu tipli cinayətlərin istintaq müddəti həmişə uzanır. Uzanır və istintaq müddətini artıran orqanda bir qayda olaraq istintaqçıların haqlı tərəflərinə, yəni ki, qanunlu tərəflərinə rəayət edərək müddət artırır. Yəni o nöqtəyə nəzərdən bunun müddəti artırılır. Bu geniş, çox geniş miqyaslı işdir bu. İndi siz buyurdunuz ki, hətta ilkin olaraq danışığımızda bir epizod verilib, yəni hələ digər epizod hələ qalır. Görürsünüz, yəni bu böyük epizodlu işlərdir. İndi ola bilsin ki, məhkəmənin gedişatında əlavə bir epizod da ortaya çıxsın. Və o da təzən istintaqa qaytarılsın, yenidən bir istintaq aparasın. Yəni belə işlərdə həmişə bu halı gözləmək olar. Mərhələ-mərhələ olan işlərdir bu. Mahmud bəy, məqam dedik ki, istintaqın deyəkin ki, istintaqda məhkəmədə də o məqamlar öz
əksini tapacaq hadisə ilə bağlı. Amma hər zaman bu mövzu gündəmə gələndən, hadisə baş verəndən ilkin suallar ortaya çıxan, hətta ekspert olmayan şəxslərin belə ortaya qoyduğu suallardan biri oydu ki, bu hadisənin qarşısını almaq mümkün idi mi? Niyə görə? Çünki hansı tədbirlər görülməli idi ilkin mərhələdə? Siz bir, həm də əməliyyatçı olaraq məsələnin... Bu hadisənin deyəndə siz hansı hadisəni nəzərdə tutursunuz? Kütləvi ixtişaşı ki, ondan əvvəl icra başçılığına törədilən qətli. Kütləvi ixtişaşı hal-hazırdır. Məhkəmə gedən iş kütləvi ixtişaşla bağlıdır. Biri siz qarşısını almaq deyəndə ki, müəyyən profilaktiki tədbirlər hüquq mühafizə orqanları tərəfindən görülmüşdür. Yəni ki, indi yenə deyirəm ki, hadisə tutalım bir şəxs tərəfindən və yaxud da bir neçə şəxs tərəfindən ya toplum olaraq, böyük bir toplum tərəfindən hazırlaşıb olunursa, indi bu hüquq mühafizə orqanları da, mən bir neçə dəfə də bunu təkrarlamışam, ekstrasens deyir ki, bunlar falan baxsınlar, desinlər ki, filan yerdə belə olacaq, filan yerdən filan kəs gəlir, filan yerdə belə olacaq, ona görə də bu tipli planirovka eləmək lazımdır. Yəni ona baxmayaraq, hüquq mühafizə orqanları öz öhdələrinə düşən vəzifənin öhdəsindən kifayət qədər gəlmişdi. Yəni müəyyən qarşısını almaq yönümündə müəyyən profilaktiki tədbirlər keçirilmişdi. İndi yenə deyirəm, cəmiyyətdir, cinayətdir. Bu, yəni bunu hardasa dırnaq arası da olsa müəyyən məqamlarda bu tipli cinayət tərkibləri qanuna uyğunluq kimi də qəbulləmək olar. Yəni ki, həddindən artıq sensasiya vermək olmaz. Olub hadisədir, oldu, hüquq mühafizə orqanlarında müəyyən tədbirlər gördü. Əvvəlcədən qabaqlayıcı tədbirlər də görmüşdü. İndi gərək bu olay baş verməyəydi, indi baş verdi. İndi iki nəfər polis əməkdaşı da qətlə yetirildi, olmasa daha yaxşı olardı. İndi oldu da hadisədir, cinayət işidir. Necə düşünürsünüz, bu məsələdə niyə polis işçiləri hədəf seçildilər? Meydanda yəni, təxribat törətmək istəyən şəxslər var idi məlum məsələdir. Niyə hədəf olaraq məhz polisi seçdilər fikrinizcə? Bilirsiniz, aydın məsələdə, bu cür hadisələrdə aktiv iştirakçı həmən hadisələrin qarşısına alınması yönümündə hərəkət eləyən hərəkət verici qüvvə polisdir. Yəni, bunu nəzərə almaq lazımdır. Həmişə bir qayda olaraq tutalım, hər hansı bir cinayət tərkibi əməl olur. Qrupa halında eləyirlər, kütləvi ixtişaş vaxtı eləyirlər və yaxud da ki, digər halda eləyirlər. Bunun qarşısını alması yönümündə adekvat reaksiyanı, yəni qarşı tərəfin reaksiyasını kim verir? Polis verir də. Yəni, polis bunun qarşısının alınması yönündə müəyyən adekvat reaksiya verir, müəyyən aktiv hərəkətlər edir. O aktiv hərəkətlərin də qarşısında müəyyən adamlar var, yenə deyirəm ki, insanların hamısının əqidəsi, ağlı, kəmalı, düşüncəsi, dünya görüşü bir deyil ki, müəyyən insanlar var, fikirləşir ki, indi aksiyadır, mən çıxmışam, polis də öz işini icra eləyir, mən də indi öz aləmində fikirləşir ki, mən də öz hüququmu icra eləyirəm, onda dəmir. Elə insanlar da var, fikirləşir ki, mən belə eləyirəm, polis niyə narazılıq eləyir, polis niyə tutalım, mənə qarşı bu cür adekvat reaksiya verir, ona görə də polisi hədəf götürür. Yəni ki, burada yenə deyirəm ki, başqa kimi hədəf götürməlidir ki? Yəni, hadisənin qarşısını alınması yönündə aktiv hərəkət edən polisdir. Yəni, ilkin hər zaman ortaya çıxan təhlillər zamanı versiyalardan biri oydu ki, daha öncə Azərbaycanda buna bənzər ixtişaşlar olub. İsmail hadisələri var, qanlı və həbslərlə müşahidə olunan hadisələr var. Ki, onda, məsəl üçün, daxili qoşunlar yetərincə hadisəyə müdaxilə etmişdi və oraya meydana söhbət meydandan gedir Gəncədə. Oraya meydana adam buraxmaya bilərdilər. Ümumilikdə onu tam mühasirəyə almaq mümkün idi. İnsanların yığışmasının qarşısına alınsaydı, bu hadisə baş verməzdi deyə bir versiya var. Necə düşünürsünüz? Biri siz gəlin belə danışaq. Təvvələ İsmailli hadisələrini Gəncə hadisələrinə eyniləşdirmək olmaz. Yəni, İsmailli hadisələrini, Gəncə hadisələrin yanında bu xırda bir iş idi. Yəni ki, gəlin belə danışaq. O da cinayət tərkəməli idi. Yəni, məmləkətdə Respublika başsuzalığı gətirən hərəkət olmasa da o da hərəkət intihası. Yenə deyirəm, bu iki şeyini eyniləşdirmək olmaz. Orada qətlə törədilən insanlar da olmadı, polis əməkdaşları da qətlə törədilmədi, yəni ki, haradasa dövlət məmuru da qətlə törədilməmişdi. Yəni ki, o hadisəni buna eyniləşdirmək olmaz. Orada indi, yenə deyirəm, orada İsmailiyyə deyilə bir meydan yox idi, mühasirə olunası meydan da yox idi. İnsanlar küçələrə çıxmışdı. Küçələrə də daxili qoşunlar getdi və həmin hadisələrin də davam edilməməsi yönümündə qarşı salındı, yəni ki, davam olunmadı. İndi Gəncə böyük bir şəhərdir, Azərbaycan Bakıdan sonra ikinci böyük bir şəhərdir. İndi orada aksiya keçirilir, bəli, daxili qoşunlar da getdi, müəyyən hüquq mühafizə orqanları, polis əməkdaşları da müəyyən tədbirlər keçirdi. Yenə deyirəm ki, indi meydandır, indi meydanı mühasirəyə alardın, gəl belə danışaq da. Tutalım, meydanı mühasirəyə alardılar, yəni Gəncədə başqa bir meydana oxşar yer yox idi mi? Oraya yığışacaqdılar və yaxud da ki, tutalım, oran qarşı salınardı, başqa bir tutalım istirahət köşələri var, parklar deyirlər də, yəni ki, istirahət köşələri, nə bilim, parkları oraya yığışardılar. Yəni, yenə deyirəm, Gəncə böyük bir şəhərdir. Onda belə çıxır ki, yəni ki,
Bütün şəhərə də axı mühasirə almaq olmaz. Yəni müharibə vəziyyəti deyil, fövqəladə vəziyyət elan olunmuyor. Nəyə görə mühasirə alınsın? İndi müəyyən yenə deyirəm, qabaqlayıcı tədbirlər keçirildi. Aydın məsələdir. İndi olay belə baş verdi. İki yüksəkçinin polis sabitində qətlə yetirildi. Aydın məsələdir. İndi hüquq mühafizə orqanlarının rəhbərliyi səviyyəsində mən belə fikirləşirəm. Yəqin ki olub, o söhbətlər də olub ki, yəni ki planlaşdırılmış hərəkətləri, planlaşdırılmış qaydanı ilə qurmaq olmazdımı ki, məsəl üçün ölümlə nəticələnməsin, yüksəkçinli polis sabitləri qətlə yetirilməsin. Mən fikirləşirəm ki, bu söhbətlər sizin verdiyiniz sualın yönümündə bu tipli söhbətlər hüquq mühafizə orqanlarının rəhbərliyi səviyyəsində olub. Aydın məsələdir, yəqin onlar da müəyyən məqamlarda, müəyyən əməliyyat müşavirələrində mi, ya üzərinin gizli toplantılarda mı öz iradlarını bildiriblər. Mən buna inanırım. Məhmud bəy, bu həmin hadisələr baş verən zaman, indi yenə də məhkəmə zamanı üzə çıxacaq, hamımız izləyəcəyik ki, təfərrüatlar nələrdən ibarətdir. Həmin hadisələr üzə çıxan zaman məlum oldu ki, polisə hücum edən şəxslər ona hücum edərkən, soyuq silahla onlara hücum etdikləri zaman dini şüarlar səsləndiriblər. Məsələdə bir dini, belə deyək də, rəng də var idi ilk gündən. Çünki oradakı meydandakı səslənən şüarlar olsun, həmin şəxslərin kimliyi olsun, sonradan ortaya çıxan istintaq orqanları tərəfindən detallar olsun. Bir dini bir iz də var idi. Bu barədə nə düşünürsünüz? Bilirsiniz, mən belə deməzdim. Gəlin belə danışaq da. İndi Gəncə də Azərbaycanın bir köşəsidir, bir şəhərdir. Müsəlmanıq da, indi müsəlman aləmindən söhbət gedir. Müsəlman aləmində də bir hadisə baş verəndə və yaxud da kimə hücum eləyirsən, kimsə müdafiə olunur, kimisə öldürmək istəyirsən, mütləq qaydada bu dinə uyğun müəyyən sözlər işlədilir. Bu bizim təcrübəmizdə də olub həmişə. Məsələn, elə olub ki, tutalım, nəsə bir dinə uyğun bir cümlə çəkib kimisə vurub və yaxud da ki, kimi sözünü müdafiə eləyəndə belə qışqırıb. Yəni bunu sırf dinlə əlaqələndirmək, indi bu mənim subyektiv fikrimdir. Düzgün deyil, düzgün deyil. Yenə deyirəm, indi aydın məsələdir, orada qeyri vətəndaşlar da var idi, dindarlar da olub, qeyri vətəndaşlar da olub. Yəni, söhbət müsəlman ölkəsindən gedir, müsəlmançılıqdan gedir. İndi belə sözlərin işlədilməsini mən o qədər də, yəni ki, bu sırf işin motivinə təsir edən hal kimi nəzərdə tutmuram. Yəni, əslində, mahiyyət etibarə Gəncə çox dindar şəhər sayılmır, doğrumu? Yəni, Gəncəni dindar və mühafizəkar şəhər olaraq adlandırmaq olarmı, yoxsa? Bilirsiniz, indi yenə deyirəm ki, hamımız İslam ölkəsində yaşayırıq, hamımızın da etiqadımız var. Yəni ki, bütün şəhərlərdə, bütün rayonlarda Allaha şükür məscidlərimiz açıqdır, namazları da hamı namazını qılır. Öz dinə qüdəsinə uyğun hərəkət eləyir, dinə qüdəsinə sevir və s. və ilə xəndi sırf demək olmaz ki, tutalım, filan şəhər, filan rayon belədir, filan şəhər, filan rayon biraz haradasa, nə bilim, ateistdir. Çünki Gəncəni üzrəsəm, İmam Hüseyin şəhəri də deyirlər zaman-zaman, mətbuatda mən oxumuşam. Qədim Azərbaycan şəhəridir. İndi bu Gəncə vaxtilə də Azərbaycanın mərkəzi sayılıb. Bu qədim Azərbaycan şəhəridir. Azərbaycanın qədimi diyarlarının hamısında bu cür, yəni ki, o vaxt ki, biz Sovet hökumətindən sonra düzdür, bir elm ateizm deyilən ortaya bir oyuncaq bir elm atdılar və insanları çalışdılar ki, öz dini etiqadından uzaqlaşdırsınlar. O da müəyyən məqamlarda Azərbaycana da təsir elədi, amma o köklü köhnə şəhərlər, rayonlar ki var, qəza mərkəzləri ki var, onlara o qədər təsir eləmədi. Onlar məscidlərini də ambar eləmədilər, məscidlərinə də getdilər, namazlarını da qıldılar, oruçlarını da tutdular. Yəni bu nöqtəyi nəzərdən götürəndə Gəncə bizim qədim şəhərimizdir. Həmişə məscidinə, dininə, etiqadına rayət eləyən əhali olub, cəmaat olub. Ona görə o qədər də sırf əlaqələndirmək olmaz ki, filan rayonda dini etiqad güclüdür, filan rayonda zəifdir. Mən belə deməzdim. Köhnə qəza mərkəzlərinin, köhnə şəhərlərin hamısında güclüdür. Gəncədə də, Lənkəranda da, Şamaxıda da, onlar köhnə diyarlar, Dordubadda da, Naxçıvanda da və s. və ilə. Mahmud bəy, o hadisələr olan zaman 10 iyulda biz mətbuat olaraq demək olar ki, saniyə-saniyə, dəqiqə-dəqiqə xəbərləri verirdik. Siz də bu sahəni bilən bir ekspert olaraq xəbərləri izləyirdiniz və tam kursdaydınız. Sizin həm ilkin təəssüratınız, həm də aradan aylar keçəndən sonra baş verən proseslərin fonunda gəldiyiniz nəticə nə idi? 10 iyul aksiyası niyə baş tutdu? Ümumiyyətlə, 10 iyul aksiyası keçirmək istəyənlərin səbəbi gerçəkdən də, belə deyək də, o Yunis Səfərovun azadlığa çıxmasının tələbi idimi, yoxsa bir ixtişaşın bir işarçısı idimi, yoxsa bilinməyən üçüncü əlin orada bir təsiri idimi? Nə idi 10 iyulda baş vermiş hadisənin gerçək səbəbi fikrinizcə? Bilirsiniz, verdiyiniz sualların hamısına aydın məsələdir. Mən bir subyektiv fikir yürüdə bilərəm. Mən bunu həndəsə teorem kimi deyə bilmərəm ki, yox, budur, budur, belə olmalıdır, niyə belə oldu?
Bilirsiniz, gəlin belə danışaq da, indi əvvələ Səfərov icra başçısına qarşı cinayət törətdi. İndi müəyyən məqamlarda yenə deyirəm ki, hamının həmin hadisəyə qarşı fikri zikri bir olmur ki, insanlar var ona haqq qazandırdılar, insanlar var haqq qazandırmadılar. O nöqtəyi nəzərdən indi haqq qazandıranlar da yəni hardasa onu müdafiə eləmək niyyətindən müəyyən aksiyalar keçirtmək istədi. Yəni toplandılar bir yerə söz söhbətlər elədilər və istədilər ki, yəni ki ondan biz də həmrəyik bu nöqtəyi nəzərdən. Həmən o aksiya ona görə oldu. Yəni ki yenə deyirəm ki insanların bir qismi ona haqq qazandırdı. İndi aydın məsələdir. Bir qism haqq qazandırmadı ki gərək belə eləməyiydi. İslamda da var hansısa qeyri bir insanı qətlə yetirmək bu düzgün deyil, düzgün əməl deyil. İndi insanlar da var, haqq qazandırdı. Yəni belə çıxdı ki, şəhərin müəyyən bir qismi onun əməlinə haqq qazandırdı. İndi hər hansı bir şəxsin cinayət tərkib əməlinə haqq qazandıranda da aydın məsələdir. Onu müəyyən hərəkətlərinlə, sözünlə, söhbətinlə, danışığınlə, nə bilim, bir yerə toplaşıb bir aksiya keçirməyinə müdafiə eləyirsiniz. Bunlar belə çıxdı ki, onu müdafiə eləyirlər, da müdafiə eləmək istəyirlər. Yəni ki, o haqq eləyib, haqqını eləyib və düzgün eləyib. Bu nöqtə nəzərdən oldu, yoxsa burada elə bir üçüncü əl, mən onu qəti rədd edirəm ki, üçüncü əl deyilən şey yox idi. Yoxdur, xarici qüvvələr versiyasını qəbul eləyirsiniz. Qətiyyən, qətiyyən, ancaq və ancaq bu həmən o icra başçısına qətlə yetirmək istəyən, ona qarşı cinayət törədən şəxsə haqq qazandırmaq nöqtə nəzərdən olan aksiyaydı. Belə. Bəs o şəxsin icra başçısına qarşı qətl törədən, sui-qəsd törədən üzr istəyirəm. Şəxsin kimliyi, oxuduğu yer, gəldiyi yer, bunların özü hansısa ipucları verirmi? Ümumilikdə hansısa dini qüvvələrə bağlılığı, hansı üçüncü ölkəyə, Rusiyaya bağlılığı? Yenə deyirəm, mənim subyektiv fikrimdir. Mən qətiyyən bunu qəbul eləmirəm, qəbul eləmək də istəmirəm. Yəni ki, o şəxsin öz fikri idi, öz zikri idi, öz hazırlığı idi. İnsanlar, yenə deyirəm ki, insanlar, hamının xarakteri bir cür ola bilməz. İnsan var, hər hansı bir hadisəyə, hər hansı bir qeyri bir şəxsin, talımlaq dövlət məmurunun hərəkətinə, nə bilim, onun işini icra eləməyinə hardasa sakitsə səbirlə yanaşır. İnsan var, səbirlə yanaşa bilmir, müəyyən sözlər deyir. İnsan da var, sözlər demir, müəyyən hərəkətə keçir. Yəni, bu sırf insanın xarakteri xüsusiyyətinə nasıl olan bir işdir. Yəni ki, emosional insan olub, indi bu da belə bir reaksiya verdi, belə bir xarakteri xüsusiyyətə malik oldu, hərəkət elədi. Yerdə qalanlar da fikirləşdi ki, aksiya keçirdə onu müdafiə eləyib, düzgün eləyib. Yəni, Mahmud bəy, siz həm də bir əməliyyatçısız o baxımın həmin günün detallarını, əgər bugün biz o məhkəmə, baş verəcək məhkəmə ilə bağlı danışırıqsa, bir məhkəmə məqam var ki, ilk gündən həm oxucunu, həm bu məsələ ilə bağlı maraqlı olan ekspertləri yaxından narahat edir və sual olaraq ortaya çıxır. Məlum məsələdir ki, həmin gün hazırlanan reportajlarda da məlum olur ki, bu hadisə 2 dəqiqənin içində baş verdi. Söhbət meydanda olan hadisədən gedir. Polis zabitlərinin, iki rəis mavinin öldürülməsindən gedir. 2 dəqiqənin içində baş verdi. Şahidlər deyirlər ki, tax ki, Azərbaycanda onu qılınc kimi təsvir edirlər. O hücum edənlərin əlindəki uzun bir kəsici alət olub. O həmin aləti qılınc kimi təsvir edirlər, amma onu dönər bıçağına bənzədənlər də var və s. Yəni onun qara bir çantadan çıxarıldığı qeyd olunur həmin o hücum edən şəxsin. Sonra bəziləri onu kəsici, deşici alət kimi təsvir edirlər bu soyuq silahlar və onların həmin şəxslərin üzərlərində köynəklərinin altında olub. Məlum məsələdir ki, aksiyaya gedirlərsə gedilirsə, məsələn biz də burada şəhərdə aksiyalara gedirik. Yəni jurnalistlər olaraq yaxud da cəmiyyətimizin xeyli nümayəndəsi gedir aksiyalara, dinc aksiyalar olur, bəzən etiraz aksiyalar olub zaman-zaman Azərbaycan tarixində. Heç birimiz o aksiyalara gedəndə kəsici, deşici alətlə getmirik. Əgər bu şəxslər bu aksiyaya kəsici, deşici alətlərlə gedirlərsə, bunu üzərlərində gizlədərək aparırlarsa, burada bir ani emosional qərardan söhbət gedə bilərmi fikrinizcə? Yəni, bunun bir hazırlıqlı, bir düşünülmüş, bir planın tərkib hissəsi olması ehtimalları güclənir. Xüsusən də düzdür, siz deyirsiniz, məsələn, polislərlə bağlı hücum obyekti seçilməsinin səbəbi odur ki, onlara qarşı gələn qüvvə polislərdir. Amma bu cür hazırlıq və onun detalları da istər-istəməz düşündürür insanı ki, bu bir böyük bir planın tərkib hissəsi də ola bilər prinsipcə. Siz gəlin belə danışaq da, mən bundan əvvəl siz sualınızı da zafirəndə qeyd elədim. Tutalım həmən aksiyada, gəlin belə danışaq. Tutalım 1000 nəfər iştirak edib, 1000 nəfər gəlib. Bəli. O 1000 nəfərin hamısının səviyyəsi mi deyim, aksiyada iştirak etmək ağlı kamalı mı deyim, və yaxud da ki, aksiya nə nəyyətlə getməli mi deyim, necə gedəcəm, necə gələcəm, axı bunların hamısını eyniləşdirmək olmaz, yenə deyirəm ki, insandır, insan mürəkkəb xarakterli məxluqdur. Biri belə gedir, biri elə gedir, o birisi, məsəl üçün, həddən artıq emosionaldır ki, birdən
tutalım orada bize güc tətbiq oluna bilər, bizi vura bilərlər, bizi döyə bilərlər. Ona görə özündən hər hansı bir soyuq silaha bənzər bir kəsici deşiz alətmədiyim, nə bir armatur qırığımı deyim, onu da götürür. Biri də ümumiyyətlə cinayətə meyilli adamdır xarakteri xüsusiyyətinə görə. Gəlin belə deyək, laf əvvəllər də bir neçə dəfə məhkum olunub, ümumiyyətlə hüquq mühafizə orqanlarına, dövlət məmurlarına qarşı bunda kəskin nifrət var. O da bu cür gedir, yəni hərə bir cür gedir o aksiya. Və aksiyada da indi müəyyən hərəkətlər olur, itələşmə olur, dalaşma olur, vurmaq olur, qovmaq olur. Ücə artıq görür ki, məqamdır və əvvəlki danışımda qeyd elədiyim kimi bunlara qarşı gəlin belə danışaq da, indi qanunlu səviyyədə güc tətbiq eləyən hüquq mühafizə orqanları da kimi vurmalıdır? Hüquq mühafizə orqanına vurur da. Doğru. Hüquq mühafizə orqanını əməkdaşlarının hazırlıqlılığı ilə bağlı da xeyli suallar var. Daha dəqiq hazırlıqlıqla yox. Məsəl üçün, polislərin ora əliyalın silahsız getməsi, yanlarında heç bir nəfər də olsun polis serjantının olmaması mühafizə baxımından. Yəni, doğru, indi xalqın arasında getdiklərini düşünüblər. Tam o xalqla, xalqı tanıyan adamlar olublar, gənclərin yaxın tanıdığı adamlar olublar. O ehtiyatlıqla gediblər, bəlkə də o güvən hissindən gediblər. Amma ortada ciddi bir təxribat olacağını biz Bakıda belə oturanlar bilirdiksə, nəyə görə polislər bu meydana gedərkən hazırlıqsız, əliyalın, silahsız və yanlarında heç bir polis serjantı mühafizə olmadan meydana daxil olublar fikrinizcə? Orada polis serjantları kifayət qədər olub. İntası ətraflarında olub, bəli. İndi yüksək çinli zabitdir. Özünə güvənir, bunu alqışlamaq lazımdır. Bu, öz vətəndaşının, öz tanıdığı rayon adamının, şəhər adamının üstünə silahlanıb gedəsi deyil ki, müharibə deyil, müharibə zonasında deyil. Xarici təcavüzə qarşı mübarizə aparmağa getmir ki. Bu, haradasa müəyyən məqamda anlamaq lazımdır, alqışlanmadır ki, bu, özünə inanıb və əhalinin buna qarşı hörmət izzətinə inanıb, özünə inanıb. Ona görə gedib ki, yəni, mən sakitləşdirə bilərəm. Bu, o qədər də pis hal deyil, pis xarakteri xüsusiyyət deyil. Ona o cür gedib. İndi hadisənin təzədən birdən bu cür hal almağı, kəskin dönməyi bu aydın məsələdir. Onlar tərəfindən gözlənilməyib. İndi haradasa birdən fikirləşirlər ki, gərək gözlənilirdi, gözləyə bilərdimi? Müəyyən məqamlar var, gəlin belə danışaq da, incə məqamlar var. Söhbətimizin əvvəlində mən qeyd edəyim ki, mən incə məqamlarda çox güman ki, hüquq mühafizə orqanlarının rəhbərliyi səviyyəsində hadisələrdən sonra mən inanıram ki, bir neçə dəfələrdən bu hadisələrin təhlili olub, haradasa müzakirəsi olub və s. və ya laxı, yəni bu hallar nəzərinə çatdırılıb rəhbərlik səviyyəsində. Digər yüksəkçinin zabitlərin nəzərinə çatdırılıb ki, gərək belə də fikirləşəydiniz, elənin də fikirləşəydiniz. Amma yenə deyirəm ki, bu hal hətta biraz alqışlanmağa haldır ki, bu adam özünə inanıb və hansı rayonda xidmət edirsə, hansı şəhərdə xidmət edirsə, fikirləşib ki, burada mənim cəmaat arasında, əhali arasında kifayət qədər hörmətim var, nüfuzum var, ona görə mən niyə silah götürməliyəm ki onun üstünə? Mahmud bəy, həmin gün yayılan məlumatlarda, həm də məqam, ciddi diqqət doğuran məqamlardan biri də o idi ki, iyulun 10-da naməlum şəxslər adamları aksiyalara çağırıblar. Yəni, konkret adamların kimliyi də bəlli deyil. Ölkədəki müxalifət partiyaları əvvəlcədən bəyanat veriblər ki, aksiyanın onlara heç bir dəxli yoxdur, əlaqəsi yoxdur, heç bir dini təşkilat da bu aksiyaya sahib çıxmayıb. Yəni, bizim, belə deyək də, hüquq mühafizə orqanlarında bizim də təxmin etdiyimiz qüvvələrin hər biri bu aksiyanı da imtina ediblər. Yəni, biz təşkilatçılığının boynuna almayıblar, amma daha sonra sosial şəbəkədə də əslən Gəncədən olan ictimai fəallar da bir ucdan yazıblar ki, bu bir təxribatdır və heç kim buna uymasın. Yəni, ortada Gəncərlərin etdiyi bir aksiya kimi təqdim olunsa da, belə demək mümkünsə, Mahmud bəy, buna sahib çıxan da olmayıb. Nə ictimai tanıdığımız ictimai fəallar bu aksiya ilə bağlı, belə deyək də, tam bir sahibləneceği mövqe ilə çıxış etməyiblər. Nə müxalifət, nə dini təşkilatlar. Onunla bu aksiyanı kim təşkil edib deyə ortada xeyli suallar dolaşır. Yox, biri siz gəlin belə danışaq. Belə Rusun bir misalı var, deyir, Naurra getdilər. Bilirsən, belə hallar olur. Həyatda belə hallar çox olur. Amma naməlum adamlar çağırıblar axı. Qazaxıstanda da olub vaxt ilə, hətta orada istiri dönəmində oldu. Tələbələr aksiya keçirtmişdi. Bir neçə tələbə çağırdılar. Yüzdənlərin adamı qoşuldu olaraq güllə dağıtdılar Qazaxıstan. Nevaçerkaski deyilən bir şəhər var. Sovetlər Birliyi dönəmində. Orada ərzaqlarla ələ qədər, niyə qastronomlarda ərzaqlar yoxdur? Orada da oldu. Bir neçə fəhlə və yaxud da ki, bir neçə talım JEK-də işləyən fəhlələr çağırdılar, kimsələrdir, birdən yüzlərlə adam çıxdı. Yəni, belə ekspromtu momentlər olur.
Belə gedirlər. İndi Gəncədə də hadisə oldu. Yenə deyirəm ki, indi o oğlan icra hakimə dövlət məmuruna qarşı qəsd törətdi, güllə atdı və s. və ilaxra ona müəyyən adamlar haqq qazandırdı, müəyyən adamlar haqq qazandırmadı. Haqq qazandırılanların da içindən bir neçə emosionalları oldu da. Onlar da çıxdı ortaya və çağırış elədilər ki, yəni bu nöqtəyə nəzərdən ki, Səfərov o müdafiə eləmə nöqtəyə nəzərdən gəlin çıxaq. Yəni belədir. Bu yoxsa burada əvvəlcədən hazırlandı, kimsə istədi, belə olsun, elə olsun. Bu belə bir an içində olan hadisədir. Kim bilə bilərdi ki, ancaq həmən şəxsin özü bilə bilərdi ki, bu aylarla mı deyim, günlərlə mi deyim, saatlarla mı deyim, hazırlaşıb ki, mən icra başçısına qarşı bu hərəkəti eləyəcəm. İndi o icra başçısına, dövlət məmuruna qarşı hər hansı bir qəsdi fikirləşən adam gedib qeyri adamlara, qeyri dostlarına, yoldaşlarına və yaxud da qeyri adamlara onu danışmaz, heç vaxt özündə saxlayır, özü hazırlaşır onu. İndi onu kim bilə bilərdi ki, belə bir hadisə törəcək? Hadisəni törətdi, yenə deyirəm ki, indi müəyyən qisim insanlar ona haqq qazandırdı, müəyyən qisim haqq qazandırmadı. Haqq qazandırılarının içindən deyilərləri çıxdı ki, cəmada çağırış yədilər ki, bəs çıxmaq lazımdır, bəs bu adam düzgün eləyib ona müdafiə eləmək lazımdır. Yəni, bununla bu, bir an içində olan hadisələrdir. Yəni, əvvəlcədən mən inanmıram ki, hazırlaşıldı, kimsə üçüncü adamın barmağı oldu, kimsə qeyri bir dövlət tərəfindən nəsə burada bir qızışdırıcı mövqə tutuldu. Xeyr, mən misal çəkdim sizə, Tbilisi-də də olub vaxtı ilə, İSİR vaxtında, Qazaxıstanda da olub, Rusiyanın ən keç tərəfdədir, Səvnəmdə o şəhər, o şəhərdə də oldu, fəhrələrə qarşı güllə dağıtdılar, yəni ölən yaralanan da oldu. Bir an içində baş vermiş hadisə idi. Sonra onun indi SSR-nin vaxtında KKB SSR-nin bərk gedən vaxtı idi. KKB SSR aylarla onun istintaqını apardı. Məsələn, ki bəlkə xarici ölkələrin xarici kəşfiyyatının həli var, bəlkə Sovet hökumətə qarşı gedən kimsə təxribat çəkir. Yəni gümə göldürək yox. Bir an içində zavod fəhlələri tərəfindən törədilən hadisədir. Ölən də olmuşdu orada. Güllə də atmışlar əhali fəhlələrə. O zaman bizim dediyimiz bu versiya necə düşünürsünüz? Dini versiya, dini motivlər məhkəmədə öz əksini tapacaq mı fikrinizcə? Yəni inanmıram. Mən inanmıram. Ona yenə deyirəm, mənim subyektiv fikrimdir, inanmıram. Bir də bilirsiniz, məhkəmənin gedişatından çox şey asılıdır. Mən sizə bir şey deyim. Hər hansı bir işin istintaqı. İstintaq məni düzgün başa düşün. Biraz dar çərçivədə gedən əməliyyat istintaq hərəkətidir. Niyə dar çərçivədə deyirəm? Məsələn, istintaqın gedişatında elə hallar var ki, qanun ona icazə verir. İstintaq sirridir deyən heç ona vəkil qarışa bilmir, qanunu nümayəndə qarışa bilmir, hüquq müdafiəçiləri qarışa bilmir. Yəni bu nöqtəyə nəzərdən kütləvi informasiya vasitələri müdaxilə eləyə bilmir. Yəni bu nöqtəyə nəzərdən istintaq gedir. İndi məhkəmə prosesi məhkəmə elə bir yüksək instansiyadır ki, yüksək yəni cəza təyin edən orqandır. Artıq oraya gedəndə məhkəmə vaxtı artıq elə bir ki, bir kitabdır. Bağlı qalmış bir kitabdır. Yarısı açılmışdı istintaq vaxtı, yarısı açılmamışdı. Tam açılır. Artıq vəkillər də, vəkillərin də fəaliyyət çərçivəsi geniş olur. Kütləvi informasiya vasitələrində o işə müdaxiləsi geniş olur. Qanun nümayəndələrində, hüquq müdafiəçilərində və məhkəmə prosesi vaxtı tam açıqlığından tam çılpaqlan o proses gedir. İndi siz sual verə bilərsiniz ki, niyə elə istintaq vaxtı başlayır? Da yenə deyirəm ki, məhkəmə prosesində birdən elə hal ola bilər ki, məsəl üçün mən müstəntiqəm, hesab edirəm ki, mən işi hər tərəfli düz aparmışam, vermişəm. Məhkəmə prosesi vaxtı ortaya bir epizod çıxır ki, yox bu epizoda siz düzgün baxmayırsınız. Onu təzədən istintaqa qaytarırlar. Və yaxud da ki, məhkəmənin özünə böyük səlahiyyət verilir. Məhkəmə prosesi vaxtı məhkəmə istintaqı deyilən bir hal da var. Məhkəmə istintaqa da gedir. Yəni, o nöqtəyə nəzərdən götürəndə məhkəmədə ola bilsin ki, məhkəmə prosesində müəyyən məqamlar ortaya çıxsın, müəyyən təzə episodlar ortaya çıxsın, müəyyən açılmalar olsun. O da ola bilər. Ola bilər, bəli, ola bilər. Dəyərli oxucularımız, sizə də xatırladaq ki, hal-hazırda biz bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Gəncə hadisələri ilə bağlı həbs edilən 11 nəfərin başlanan məhkəməsi ilə bağlı və bunun fonunda da bu ilin iyul ayının 10-unda Gəncədə baş vermiş ixtişaşla bağlı detalları müzakirə edirik. Studiyamızın bugünkü qonağı ekspertimiz Mahmud Hacıyevdir. Siz də bu mövzu ilə bağlı sizi maraqlandıran, sizə maraqlı gələn və
eyni zamanda öz versiyalarınızı belə demək mümkünsə, suallar şəklində yazın, biz səsləndirək, onu ekspertimiz cavablasın. Mövzumuzun digər tərəfləri Mahmud bəy həm də odur ki, indi hal-hazırda dediniz ki, məhkəmə gedir və məhkəmə bir çox detalları da üzə çıxara bilər. Yeni bizim bilmədiyimiz boyutlar, yeni istiqamətlər də ortaya çıxara bilər. Amma belə deyək də, dini məqamı mən niyə üzərinə gəlmək istəyirəm? Yenə bir neçə dəfə olmaq şərtində. Çünki həmin ərəfələrdə, hadisə baş verən ərəfələrdə Gəncədə din adamlarına qarşı xeyli hücumlar olduğu, müəyyən mühafizəkarlıqlar olduğu, onların müəyyən fəaliyyətlərinin məhdudlaşdırıldığına bağlı versiyalarda gəzirdi və baş vermiş aksiya zamanı da dini şüarların səsləndirilməsi, Allah Əkbər deyilərək polis rəhbərliyində olan şəxslərə hücumun edilməsi, çadralı qadınlar, qara çadralı qadınlar və s. Və bunların hər biri bir-bir ayrı-ayrı detal olsa belə deyir, o şeytan detallarda gizlənib, ayrı-ayrı detallar olsa belə həmin o dini versiya məsələsinin üzərində fokuslanmamıza səbəb oldu. Bu detallar və eyni zamanda Gəncədə din adamlarına qarşı olunan müəyyən baskılar versiyası. Necə düşünürsünüz, bu özünü əks edəcək mi məhkəmədə, öz əksini tapacaq mı məhkəmədə? Aydın məsələdə məhkəmə, yenə deyirəm, proses aylarla davam edə bilər. Mən bayaq misal da çəkdim, məhkəmə prosesi, açıq məhkəmə prosesi gedəcəksə, açıq məhkəmə prosesi gedəcəksə, bunu siz kütləvi informasiya vasitələri olaraq siz də izləyəcəksiniz, vəkillər də izləyəcək, vəkillərin də demək olar ki, fəaliyyət çərçivəsi çox geniş olacaq, istintaq kimi olmayacaq, qanun nümayəndələr iştirak eləyəcək, nə bilim, hüquq müdafiəçiləri iştirak eləyəcək, orada hər şey açıqlanacaq. Yəni ki, indi, bilirsiniz, mən belə deyim də, tutalım, hər hansı bir məkanda, hər hansı bir zaman kəsimində bir hadisə baş verir, həmən hadisədə tutalım, bir 5-6 qeyri adam iştirak eləyirsə, 5-6 da dindar iştirak eləyir. Bunu elə o saat yoğurub, yapıb dediyi dindarların boynuna qoymaq, bu mənim subyektiv fikrimdir, mən bu düzgün deyil. Yəni ki, torum həmən hadisədən sonra da, mən indi gəncə hadisələrini demirəm, ümumiyyətlə, qeyri bir hadisəni götürək. Torum bir rayonda bir hadisə oldu, indi orada da hansısa etiqat, dindar bir yoldaş da iştirak elədi, qeyrisi də iştirak elədi. İndi qeyrisi də iştirak eləyik də, indi tutasan ki, bu dindar niyə iştirak elədi və tutalım bu dindarların üstünə baskı eləyəsən, uzuna keçəsən, bu düzgün hal deyil. Yəni ki, bu haldasa qarşı tərəfdən özünə qarşı adekvat reaksiyaya biraz da gücləndirirsən. Mən bunu o qədər də düzgün qəbul eləmirəm, yenə deyirəm ki, biraz da həmən o, yenə deyirəm, o tədbiri kesildənə qarşı kin küdürət yüksəlir. Yəni ki, bu xoş məqam, məramlı iş deyil də, yəni ki, bu son nəticəsi də yaxşı olmur heç vaxt ona. Yəni, misal var, deyir, qan çıxmayan yerdən qaşıyıb, niyə qan çıxardı sanki? Yəni ki, biraz haradasa həmişə bir hadisənin qarşısını almaq yönümündə profilaktik tədbir deməyəm. Gələcəkdə bir də bu hal baş verməsin deyən müəyyən tədbirlər toplumunu deyim. Onu eləmək lazımdır ki, yəni ki, heç kimin şəxsiyyətinə mi deyim, nə bilim, heç kimin etiqad elədiyi hər hansı bir dinə mi deyim, yəni buna toxunmamaq şərti eləmək lazımdır bunu. Mən belə fikirləşirəm. Mahmud bəy, prosesin qapalı olacağına bağlı versiyalar var. Çünki düzdə hələ başlamayıb, bugün olacaq saat 2-də Gəncə Ağır Cinayətlər Məhkəməsində. Amma eyni zamanda qapalı olacağı da istisna deyil. Çünki bir çox hallarda bu cür məhkəmələr jurnalistlərə qapalı keçirilir. Siz necə düşünürsünüz? İndiki halda proses hansı formada keçirilməlidir, keçiriləcək daha dəqiq desək? Yəni, hüquq mühafizə orqanları söhbət məhkəmə sistemindən gedir və ümumilikdə siyasi hakimiyyət bu məhkəmənin açıq keçirilməsində maraqlı ola bilərmi? Bilirsiniz, məhkəmələr ümumiyyətlə bir qayda olaraq açıq keçirilir. İndi mən yenə deyirəm, mən şəxsi fikrimdir, hamı istəyərdir ki, açıq keçirilsin. İstər kütləvi informasiya vasitələri, istər vəkillər, istər hüquq müdafiəçiləri, istər zərər çəkmişlərin qanun nümayəndələri, istər və digərlər. Bilirsiniz, açıq keçiriləndə daha effektiv olur. Yəni, ictimai rəy daha düzgün rəy verə bilir, daha düzgün fikrə gələ bilir. Bəli, yönlənir. Amma qapalı keçiriləndə, bilirsiniz, artıq söz söhbətlər yaranır. Yəni, heç o məhkəmə prosesində olmayan söz söhbətlər də yaranır. Hüquq mühafizə orqanlarında baş verməmiş söz söhbətlər də yaranır. Yəni, artıq şayələr yaranır. Elə bir ona lüzum verir, təkan verir. Artıq söz söhbətlər çıxır, bu da hamısı gəlir, sonda bir rəy yaradır. Amma ki, açıq məhkəmə prosesində açıq məhkəmə prosesidir. Göz qabağındadır, hadisələr istintak yetişatında belə olub, belə olub, belə olub, məhkəmədə belə bir ortaya çıxdı və s. Və yəlaq və yenə deyirəm ki, qanunla hakimlərə böyük bir səlahiyyət verilib, özü məhkəmə istintaq aparır, məhkəmə istintaqına rəhbərlik eləyir. Yəni, bir də görürsünüz ki, istintaqda
nəsə nəzərdən qaçmış bir epizodu məhkəmə istintaq vaxtı ayırır. Yəni mən belə fikirləşirəm, şəxsi fikrimdə açıq olmağı daha yaxşıdır. Hal-hazırda hələ elə bir göstəriş yoxdur. Qapalı mı olacaq, açıq mı olacaq? İndi açıq olsa daha yaxşı olar. Dövlət sirrinin yayılması, belə deyək, bir çox hallarda bu motiv üzrə bunu nəzərə alaraq məhkəmə qapalı keçirilir. Bu halda orta dövlət sirri motivi var mı fikrinizcə ki, əsas olsun qapalı keçirilməsi üçün? Maddələrlə bu cinayət iş aparılıb ki, burada axı dövləti cinayət maddələri yoxdur. Hı-hı. Yəni burada bilirsiniz, cinayət məcəlləsində, cinayət qanunvericiliyində fəsillər var. O fəsillərin biri də dövləti cinayətlərdir. Bəli. Dövləti cinayətlər vaxtı, bəli, istintaqın gedişatından, məhkəmənin gedişatından müəyyən məqamlar olur ki, hərbi sənayemizlə, hərbimizlə, sərhədimizlə və s. və ilaxilə müəyyən əlaqalarla söz-söhbətlərdir. Bunu qapalı keçirdilər, bunu qanun da icazə verir. Amma ki, bu Gəncə hadisələrində maddələrin tövsifi də, hansı cinayət tərkib əməllər törədilib və istintaqın gedişatı necə olub, hansı maddələrlə məhkum olunublar, müqəssirçiyə cəlb olunublar, burada bir elə bir dövləti cinayət maddəsi yoxdur. Ona görə də indi hər hal hamı istərdi ki, açıq keçsin məhkəmə. İndi yenə deyirəm ki, indi bəlkə biz bilmədiyimiz məqamlar var. O da ola bilər. Yəni belə danışaqdır. Bəlkə biz bilmədiyimiz müəyyən məqamlar var. İndi hardasa sabah mı, biri gün mü, kitab informasiya vasitələrindən müəyyən yazılar, məlumatlar gedə bilər ki, bu məqamlar var, bu epizodlar var. Ona görə də bəs rəhbərlik səviyyəsində nəzərə alındı ki, məhkəmə qapalı keçirilsin. İndi belə də ola bilər. Aydındır. Bir məqam daha həm də odur ki, hadisə baş verən gün, belə deyək də, məqam həm də odur ki, hadisə baş verən gün bir çox adamlar həbs olunmuşdular və bir çox gənclər həbs olunmuşdular və Gəncə polis idarəsinin qarşısında onların valideynləri, ailə üzvləri var idi bir gün sonra, iki gün sonra və onların əksəriyyəti deyirdi ki, bizim uşağımızın, bizim oğlumuzun bu hadisədən xəbəri yoxdur, sadəcə gəlib aparıblar və s. Və həbs olunanların belə bir həm də rəy təəssürat olurdu ki, çox adam hayküydə, belə deyək də, hayki içində saxlanılıb, günahı olmadan, sırf belə deyək də, sırf orada olduğu üçün, sırf məhz meydanda izləmək istəyən də ola bilərdi, sadəcə olaraq seyirci mövqeyində dayandığı üçün də səhbs olunan ola bilərdi. Necə düşünürsünüz? Burada bir mütəşəkkirlik, bir belə qarışıqlıq, daha dəqiq desək, belə ümumilikdə bir hayküydə ümumi kütləni tamamən suçsuzları da suçluların içinə qatma özünü göstərdi mi tendensiyası? Yox, bilirsiniz, bu cür hadisələrdə kütləvi ixtişaş deyək də, bu cür belə bir toplum halında baş verən kütləvi ixtişaşlar vaxtı aydın məsələdir. Əməliyyat istintaq işi elə gedir ki, kimisə cəlb edirlər, kimisə bir gün saxlayırlar, buraxırlar, dindirirlər, buraxırlar. Bəli. Bu qaydadır, bu ümumi qaydadır. Yəni, o saat filtrasiyadan keçirdik demək olmaz ki, hə, burada 10 nəfər iştirak edib və 10 nəfərdən bu 1 nəfər həqiqətən suçludur, 9 nəfər suçlu deyil. Yəni ki, əməliyyat istintaq işi gedir də, əməliyyatçılar, istintaqçılar bunu aydınlaşdırmalıdır. Aydınlaşdırmaqdan da kimisə çağırmalısan, dindirməlisən, kimisə saxlamalısan, kimisə sorğu-sual eləməlisən, kimisə kimlə üzləşdirməlisən. Yəni ki, bu olmalıdır, mütləq qaydada olmalıdır. Yəni qarışıqlıq və belə deyək də, suçsuzun suçluya qarışma ehtimalı mümkündür mü deyirsiniz? Belə hadisələrdə belə olur. İndi aydın məsələdir, valideyindir, gəlir, deyir, mənim uşağımın heç bir günahı yoxdur. Gördülər, küçə ilə gedirlər, bu da getdi orada iştirakçı kimi baxıb onlara. İndi iştirakçı kimi baxıb çağırırlar, dindirirlər, üzləşdirirlər və buraxırlar. Video kameralara baxırlar, şahidlərin ifadələrinə baxırlar və s. və sonra görün, gedə bilərsiniz. Belə şeylər var. Yəni bu cür hadisələrdə bu cür əməliyyat istintaq hərəkətləri olur. Yəni olur, bunu qəbul eləmək lazımdır. Aydın. Maraqlı təhlilləriniz oldu. Mənim üçün həm də məhkəmə sualları da gəlir. Oxucuların xeyli sualları var bu istiqamətdə. Mən son bir məqamı soruşum sizdən. Məhkəmədən nə gözləyirsiniz? İndi doğru məhkəmənin ilkin mərhələsidir. Hələ ki icra başçısına qarşı sui-qəsd cəhdində cəhd edən şəxsin Yunis Səfərov məhkəməsindən bağlı hər hansı bir yenilik yoxdur. Amma bu 11 nəfərin məhkəməsi başlayır bugün etibarilə. Nə gözlənilir cəza etibarilə etdikləri əməl və ona uyğun olaraq cinayət məcəlləsində adekvat cəzalar nədir? Bilirsiniz, bunu əvvəlcədən demək düzgün deyil. Yəni, iş aparan biz istintaqın işinə müdaxilə eləməmişik, xəbərimiz olmayıb, necə gedib, nə təri gedib. Müstəntiq mi deyim, ittiham aktını yazıb, istintaqa nəzarət edən prokuror ittiham aktını təsdiq edib, iş gedib məhkəməyə. Məhkəmə də qanunla ona böyük səlahiyyət verilib, araşdıracaq. Yəni, yenə deyirəm, məhkəmə çox böyük səlahiyyət sahibidir. Yəni, o araşdıracaq, indi cəzalarını da verəcək. İndi hamı istəyərdik, içində də biz olmaqla istəyərdik ki,
Məhkəmədə cəza təyini vaxtı obyektiv olsun. Burada nə var ki? Yəni ki? Bəs indiki mərhələyə qədər bu işlə bağlı xəbərlər, istintaqın gedişinlə bağlı hansı informasiyalar, necə düşünürsünüz, şəffaflıq var mı bu istiqamətdə? Cəmiyyət tam bilgilidirmi? Yoxsa elə 10 iyulda baş verdi, oradakı məlumatları öyrəndik və indi yanvar ayıdır, indi məhkəmə keçirilir. O mərhələdən mərhələyə gəlmişik. Mən elə o nöqtəyi nəzərdən dedim ki, məhkəmənin açıq olmağı yaxşıdır. Yəni, nəyə görə yaxşıdır? Çünki istintaqın gedişatında belə bir cinayət tərkibləməli idi ki, istintaqın gedişatı biraz dar çərçivədə, yaxşı mənada, mən tənqidi nöqtə nəzərdən deməyəm, dar çərçivədə getdi. Çünki elə istintaq hərəkətləri var ki, bu istintaq sirri deyilən bir iş var ki, onu yaymaq olmaz istintaqın gedişatı vaxtı. Yəni ki, ona görə indi istintaq getdi, veriblər məhkəməyə. İndi sizin sualınıza cavab olaraq bilirəm ki, indi məhkəmənin açıq getməyi elə ona gətirib çıxardacaq ki, bu açılacaq. Yenə deyirəm ki, ictimai rəy düzgün mövqe tutacaq. Yəni, ictimaiyyət düzgün mövqe tutacaq da, baxacaq ki, bələ, məhkəmə oldu, bunun əməli budur, bunun əməli budur, bunun əməli budur. Bunun şahidi budur, bunun şahidi odur, o da onun şahididir və s. Yəni, məhkəmənin gedişatında hər şey aydınlaşır. Yəni, istintaqın gedişatında ola bilsin ki, ictimaiyyət bunu bilməsin, kütləvi informasiya vasitələri bilməsin, istintaq sirri olduğu üçün açıq məhkəmə icrasında aydın məsələdir, müəyyən istintaq sirrləri məhkəmə icrasında yayılmayacaq. Bu prosesin ki, belə açıq getməyi, ictimailəşməyi, kütləvi informasiya vasitələrinin, vəkillərin və s. çıxışı, iştirakı və s. bu ictimai rəyi düzəldəcək, düz yola qoyacaq. Yəni, onu o nöqtəyi nəzərdən həmişə bir qayda olaraq hüquqşünaslar da, vəkillər də, kütləvi informasiya vasitələri də həmişə çalışır ki, məhkəmə prosesi açıq getsin. Yəni, ictimai rəy düzgün mövqə tutsun. Aydındır. Bu beston olaraq bir məqamı soruşum. Sizcə Gəncə hadisələri və ümumilikdə baş vermiş bu həm icra başçısına qarşı sui-qəsd olayı olsun, eləcə də Gəncə hadisələri, polis, iki polis rəis mavininin qətlə yetirilməsi hadisəsi olsun. Bunlar yəni Azərbaycan tarixində necə yer alacaq? Ümumiyyətlə ictimaiyyət dərs baxımından nə verdi? Nə etmək lazımdır ki, eyni hadisələr təkrarlanmasın? Biz o eyni taleyi, eyni qarışıqlığı təkrarən yaşamayaq. Nə etmək lazımdır? Hadisəydi, nə etmək lazımdır? Həyat davam edir. Bilirsiniz, mən indi hüquqşünasam, hüquq mühafizə orqanlarında da işləmişəm. İndi həkimə sual verəndə ki, həkim nə eləyək ki, bu belə xəstəlik bir dolmasın, nətər eləyək bir olmasın? Deyir, həyatdır da xəstəlik də olacaq, həkim də olacaq, onun müalicəsi olacaq. İndi mən də biraz peşə xəstəliyi yönümündən cavab verir də həkim. Mən də peşə xəstəliyi yönümündən cavab verirəm ki, indi mən də hüquq mühafizə orqanlarında işləmişəm. Əməliyyat işində, istintaq işində işləmişəm. Hadisədir, həyat davam eləyir, hər hansı bir hadisə baş verə bilər, ola bilər, cinayət tərkibli hadisi ola bilər, bir şəxs tərəfindən də törədilsin, ola bilsin, qrup halında da törədilsin, ola bilsin, hər hansı bir kütləvi ixtişaş da olsun. Yəni bu, yenə deyirəm ki, biraz belə hadisələrə niyə olsun, olmasa daha yaxşıdır, gəlin belə danışaq, intası olanda da olur da, bu həyatdır, həyatda hər şeyi gözləmək lazımdır. Olar, bəs hüquq mühafizə orqanları nə üçündür, güc strukturları nə üçündür, bunlar da o üçündür ki, bu hadisələrin qarşısını alsın. Ya əvvəlcədən qarşısını alsın, ya da olandan sonra müəyyən əməliyyat istintaq tədbirləri keçirsin və müqəssirlər öz cəzalarına çatsın. Yəni, bunu belə bir, mən haradasa həyatın qanuna uyğunluğu kimi qəbul edirəm. Yəni ki, bir həyat şablon xətt deyil ki, bilirsiniz, belə suala cavab verəndə həmişə mənim yadıma o kommunist ideologiyası vardı, kommunistlərin bir fikri var idi ki, biz sosializmi tam qələbə çalandan sonra keçirik kommunizmə, kommunizmdə demək olar ki, cinayət olmayacaq. Yəni, bilirsiniz, bu çürük təfəkkürdür. Hə, bu absurddur. Yəni ki, biz sosializmdə yaşayırıq, tam qələbə çalıb kommunizmə keçirik və cinayət çalıb. Bu, bilirsiniz, o sırf çürük kommunist təfəkkürü idi. İndi belə götürəndə həyatda da gözləmək lazımdır. Allah eləsin ki, olmasın, indi olur da. Bəs biz nədən ötürük, hüquq mühafizə orqanları nə üçündür? Aydındır. Təşəkkür edirəm. İndi bu mərhələdən sonra dəyərli oxucular sizin suallarınıza keçirik. Siz də indiki mərhələdən sonra yenə suallar yönləndirə bilərsiniz. Mövzumuz yenə də Gəncə hadisələri ilə bağlı. Həbs edən 11 nəfərin bugün başlanan məhkəməsi ilə bağlıdır. Suallarınızı yönləndirin. Canlı yayımda cavabları sizin üçün alaq ekspertimizdən. Güloğlan Şəmistan Rüstəmli adlı oxucumuz deyir ki, polis bu məsələdə qabaqlayıcı heç bir iş görməyib. Mahmud Acayev deyir ki, ekstrasens deyil polis, necə yəni ekstrasens deyil, bu məsələdə polisin səhvi olub, deyir oxucumuz. Bir çox rəylərdə bu məqam öz əksini tapıb, yəni... Gələk oxucu görsə deyirdi ki, polisin nə səhvi olub axı? Polis aksiyadır, gəlib, yenə deyirəm ki, mən alqışlayıram ki, silahsız gəlib, cəmadın qarşısına silahsız çıxıb, özünə inam olub. Özünə inam olub ki, mən bunu sakitliklə yola verəcəm, əhalini öz evinə eləyəcəm. İndi oxucumuz narazıdır, deyirsə ki, polis nə eləməlidir, gələk onda təklifini verir ki, polis gərək belə eləyirdi. Polis də belə eləyəndə oxucu yazacaq idi ki, bəs onda niyə belə eləyib, niyə dubinki ilə vurub, niyə göyə göllatıb,
gəli yatmıyordu, qanunu icazə vermir. Bilirsiniz? Hər iki versiyanın cavabı var deyirsiniz. Bəli, əlbəttə. Aydındır. Rövşən Əhmədov adlı oxucumuz soruşur ki, sizə elə gəlmirmi ki, Gəncə hadisəsi və ondan sonra DTX-nın keçirdiyi və məhkəməsiz ölümlər və indiki durum sizə nə deyir? Təşəkkürlər hər birinizə deyə soruşur. Açığı bilmədim söhbət nədən gedir, amma ondan sonra keçirdiyi və DTX-nın keçirdiyi və məhkəməsiz ölümlər və indiki durum sizə nə deyir? Yəni, bu hadisədən çıxarıla biləcək nəticə? Məhkəməsiz ölümlər mən eşitməmişəm. İndi nə deyir, mən bilmirəm, biraz qaranlıq sualdır. Nə cavab verim mən? Oxucularımızdan daha biri, Məhməd Qasımov deyir ki, nümayişi mən də qınayıram, olmaz. Amma şikayətlərini insanlar kimə müraciət etsinlər ki, kasıb təbəqəyə eşidilsin səsi, deyə soruşur oxucumuz. Bu artıq tamam başqa mövzunun sualıdır. Yəni ki, bilirsiniz, nümayişi deyil, mən də qınayıram, amma kasıb tələbə kimə eləsin? Kasıb tələbə hər şikayətin öz mövzusu var da. İndi şikayət nədən ola bilər? İndi biz nə bilək ki, onun nədir? Sosial-iqtisadi problemdir mi? Ya və yaxud da ki, hər hansı bir mülki işin icraatından mı narazıdır? Və yaxud da ki, cinayət işin icraatından mı narazıdır? İndi hər bir sahənin də özünün yuxarıda oturan dövlət məmurları var da. Hər bir insan da hüququnu müdafiə eləməyə bacarmalıdır. Yəni, ana yasa ilə onunla verilmiş hüquqları var, qanunla verilmiş hüquq istifadə eləsin, şikayət eləsin. Aydındır. Rövşən Əhmədov adlı oxucumuz soruşur ki, bu qabaqçıdan xüsusi hazırlanmış işə oxşayır. Dövlətin dəst xətti hiss olunur mu sizcə? Deyə soruşur bizdən. Qabaqçıdan hazırlanmış işə oxşamır, dövlətində nə dəst xətti olacaq burada? Dövlət tutalım öz-özünə qarşı qabaqçıdan iş hazırlayır. Aydındır. David Əliyev adlı oxucumuz deyir ki, Yuni Səfərovun hadisədən daha sonra döyülmüş şəkilləri yayıldı mətbuatda. Yeni Müsavat siz də onu yaydınız. Necə düşünür ekspertiniz? Bu cür hadisəni törədən şəxs belə bir şəkildə cəzalanmalı idi mi? Bilirsiniz, aydın məsələdir. İndi insan hər hansı bir cinayət törədəndə qanunla ona qarşı rəftar eləmək lazımdır. Yəni ki, qanun nə tələb edir, onu eləmək lazımdır. Tutursan, həbsə alırsan, cəzasını verirsən və s. və l. İndi həmən məqamda, yəni istintaqın gedişatında olmayıb o. Səhv eləmirəmsə də o elə o hadisəni törədən anda olmuşdur. İndi kimlər onu vurmuşdu, kimlər ona xəsarət törətmişdi, indi o şəkillərə mən də baxdım, bəli, elə faktlar var idi. İndi bunu etiraz eləmirəməz ki, elə fakt yox idi, var idi. İndi həmən anda olmuşdu. İndi yəqin ki, Yunus Səfərovun da özünün doğmaları var, yaxınları var, müəyyən instansiyalara şikayət ediblər ki, indi həmən anda onu mülki vətəndaşlarım elədi, həmin dövlət məmurunun işlədiyi idarənin əməkdaşlarım elədi, onun şəxsi mühafizəsində olan insanlar mı elədi, yəni indi onun özünün araşdırılması başqa bir işin istintaqıdır, başqa bir işin təhqiqatıdır. Az öncə sual verən oxucumuz dəqiqləşdirir öz sualını. Bir başqa oxucumuz da deyir ki, Müşfiq Əskərov adlı oxucumuz deyir, məhkəməsiz onlarla insan öldürülüb, ekspertin bu boyda işlərdən xəbəri yoxdurmu deyə soruşur oxucumuz. Məhkəməsiz onlarla insanın öldürülməsi faktını Müşfiq bəy bilmirik, konkret nəyə istinad edərəkdən deyirsiniz. Bu olaylarda məncə məhkəməsiz öldürülən insanlar faktları yox idi. Mən eşitmədim, mən olaylardan sonra məhkəməsiz ölüm işləri olsun. Aydındır. Bayram Sadıqov adlı oxucumuz deyir ki, vətəndaşların böyük hissəsi polisi sevmir. Sizcə bunun səbəbini nədə görürsünüz siz? Deyə soruşur bu məsələnin Bayram Sadıqov adlı oxucumuz. Cəmadın böyük hissəsi polisi sevmir deyəndə, indi sevəni də var, sevməyən də var. Bütün, gəlin belə danışaq da, indi oxucu biraz maraqlı sual verdi. Həm gülməlidir, həm ağlamalıdır. Nəyə görə? Bilirsiniz, bütün qurumları götürəndə, bütün qurumlarda, yaxşı işçi də var, gəlin belə danışaq da, 5 barmağın 5-i də bir olmur. Bütün sahələrə nəzər yetirin, istər təhsil, istər səhiyyə, istər polis, istər digər sahələr, istər vergisi, istər kömrüyü və s. və ilə xərə. Bütün sahələrdə həm yaxşı işçilər var, həm pis işçilər var. Yəni, demək olmaz ki, hər yerdə hamı bu qurumun 210 nəfər işçisi var, 210 da idealdir, demək olmaz ona. Savadlısı da var, savadsızı da var. Tərbiyəlisi də var, tərbiyəsisi də var. Pisi də var, yaxşısı da var. O cümlədən hüquq mühafizə orqanlarında da belədir. İndi bir nəfər pis işçiyə görə hamıya pis demək olmaz. Yəni onun pisi də var, yaxşısı da var. Gəlin belə danışaq ki, bəbi müraşdırmək olmaz. Yaxşılar da var orada. Son sualımız Məhməd Qasımovdan gəlir. Soruşur ki, məhkəmədə məmurların öz səlahiyyət həddini aşmasına da baxılacaq mı? Çünki insanları söyən, söyüşlə təhqir edən məmurlar da çoxdur. Bunlar barədə sizin də məlumatınız var. Bu məhkəmə işində o detal da üzə çıxmalıdır, deyə düşünür. Yox, o məhkəmə konkret olaraq elə bir cinayət tərkibli iş aparır ki, həmən işin
prosesində deyəsən ki, bizim dövlət məmurları insanları söyür, təhqir edir və s. Bu artıq başqa bir mövzudur. Yəni, məhkəmənin həmən prosesin predmetinə aid olan məsələ deyil. Ona görə heç birə baxılmayacaq orada. Təşəkkür edirəm sizə. Oxucularımızın da bu məqamla bağlı bir xeyli sualları var ki, biz onu söhbət ərəfəsində, əsnasında sizdən soruşduq, təkrarçılıq olmasın deyə təkrar soruşmuruq. Həmin oxucularımıza təşəkkür edirik və təklif edirik ki, veriliş bitəndən sonra yenidən onu dinləsinlər. Çünki verilişin əvvəlində, ilkin dəqiqələrində biz bu gəncə hadisələrlə bağlı bütün detalları dəyərli ekspertimiz Mahmud Hacıyevlə dəyərləndirmişik və o hissələrlə bağlı onun rəylərini diqqətlə dinləyə bilərsiniz. Təşəkkür edirik sizə Mahmud Bəy, çox sağ olun qonağımız olduğunuz üçün. Ümid edirik ki, bizi bir ədalətli bir məhkəmə gözləyir və ədalətli məhkəmənin nəticələrini də biz burada yenə sizlərlə, oxucularımızla və ekspertlərlə təhlil eləyəcəyik. Bugünlük bu qədər. Növbəti verilişlərimizdə yenə sizi, bizi, cəmiyyəti maraqlandıran mövzular və qonaqlarla qarşınızda olacağıq. Sağ olun, salamat qalın.